Size mahkeme son söz verir. Son sözde ne demek istiyorsunuz? Buyurun. Adalete yarar. Adalete yarar. Başka ne demek istiyorsunuz? Mahkeme müşavire gidiyor. Paytaxtda bərbər həmkarını qətlə yetirməkdə təqsirləndirilən İsmayıllı rayon sakini İsmət Qədirovun cinayət işi üzrə son məhkəmə iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Novruz Kərimovun sədirliyi ilə keçirilən prosesdə İsmət Qədirova hökm oxunub. Qədirov İsmət Ənvəroğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.2.2-ci maddəsində nəzərdə tutulan cinayət əməlini törətməklə təhsil edilsin və ona həmin maddə ilə 16 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilsin. Qədirov İsmət Ənvəroğlu'na oğlu cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəksin. Qeyd edək ki, hadisə 2022-ci ilin dekabrında Nəsimi rayonu ərazisində kişi salonlarının birində qeydə alınıb. İsmət Qədirovun salonda birlikdə çalışdığı həmkarı İlkin Qurbanovla mübahisəsi yaranıb. Buna səbəb isə salonun icara haqqının ödənilməsi üçün çatışmayan 15 manat olub. Bir müddətdən sonra həmin salondan ayrılaraq başqa yerdə fəaliyyətə başlayan İsmət Qədirov həmkarının mübahisə zamanı onu söydüyü və sonradan onun barəsində müxtəlif şayiələr yaydığını düşünüb. Bu fikirlə də İlkinin çalışdığı salona gələrək qəfil ona arxadan 6 bıçaq zərbəsi endirib. Aldığı xəsarətlərdən İlkin Qurbanov hadisə yerində keçinib.